İndi baxırıq nəyə? Gördüyümüz bu faktlar nə üçündür? Baxın, burada yazılıbdır ki, hansı ki, başlıqları sürüşdürərək iki arayanın arasına, belə deyək də, hər hansı bir hissədə tətbiq eləyə bilərsiniz həmin məlumatları. Misal üçün, çox sadə bir əməliyyat. Gördüyümüz 4 dənə hissə var. 4 dənə hissələr nəyi bildirir? Əgər mən məlumatlarımı sətirlər boyu bu şəkildə düzülməyini istəyirəmsə, həmin məlumatımı atacam row sətirə. Əgər məlumatlarımın yox, sətirlər boyu yox, sütunlar boyu düzülməyini istəyirəmsə, həmin məlumatımı mən atacam columns sütunu. Gəlin, indi baxaq praktikasına. Filmin adları var idi. Filmin adları çox olacaq, gəlin, janr edək. Janrlarımı götürüb, sürüşdürüb, baxın, sadəcə mouse-un sol düyməsini sıxıram. Üzərindən tutdum, sol düyməni sıxdım, çəkdim, rows-da buraxdım. Baxın, janrları mənə sətir boyunca düzdü. Aksiyon var burada, animasiya, biografiya və digər janrlar. Gördünüz, sətirdə sətirlər boyu düzüldü. Əgər mən bu janrı yenidən sürüşdürüb qalım, sütunu açsam, baxın, sütunlar boyu düzmüş olacaq. Düz, sağa doğru gedirəm, sütunlar boyu düzmüş. Ki, biz əməliyyatlarımızın çox böyük əksəriyyətinin 95%-ın sətirlər boyunca dedik. Çünki vizual cəhətdən daha rahatdır sətirlər boyu vizuallaşdırmaq. Bu oldu mənim nəyim? Məlumatlarımız sətirlər, yoxsa sütunlar boyu görünməyin tənzimləyir. Gəlin növbəti seçim, value. Bütün riyazi hesablamalarımla bağlı məlumatlarımı atacam value-ya. Yəni, nə isə sayını tapmaq istəyirəm, zəmin tapmaq istəyirəm, ortalamasını tapmaq istəyirəm, maksı, minin və digər indi pivotin içində özünə məxsus riyazi əməliyyatları var. Onların hər birini mən gətirib atacam value-ya. Yəni, necə? Mən burada filmlərimin janrları var idi və hər filmin özünə məxsus büdcəsi var idi. Yəni ki, misal üçün, cinayətlə bağlı filmlərimin içərisində 100 dənə film daxildir və həmin 100 filmin ayrı aləqdə büdcəsi var. İndi mənə nə lazımdır? Mənə lazımdır ki, hər, belə deyək, janrla bağlı olan filmlərin ümumi əməkləri, daha doğrusu büdcələrinin cəmi. Ki, eyni edəm, aşağı yendirirəm, büdcədə olan məlumatı tutdum, sürüşdürüb, value bölməsinə çəkdim, buraxdım. Aydındır, baxın, gətdi nə verdi mənə crime? Belə bir məlumat verdi, böyük bir məlumat verdi. Baxın, bu məlumatı yadda saxlayaq. Bu bilsiz nədir? Bu elə bil ki, gəlib mənim tamif yazıb, crime seçib onun cəmi deməkdir. Yəni, dolayısıyla bura bir filtr tətbiq elədi. Janr bölməsindən crime seçdi. Həmin o gördüyümüz say mənim bu ümumi büdcəmin sayıdır. Baxın, burada gördüyümüz bu sayıdır. Yəni, biz bir neçə əməliyyatla həyata yetirdiyimiz işi pivot vasitəsilə çox rahat şəkildə yerinə yetirdik. Bunlar oldu mənim nəyim? Hesablamalarla bağlı işim. Burada əslində bir neçə seçim var. Misal üçün, biz bura həmişə hesablana biləcək bir məlumat atmayacaq. Yəni, büdcə okeydir, yəni rəqəmdə hesablana bilər. Amma misal üçün, mənə lazımdır ki, aksiyon filmim nə qədərdir, geri qaytarmaq üçün də baxın. Ya üzərindən tutub geri qaytararam bu hissə, bu şəkildə. Aydındır. Və yaxud da, burada görürsünüz, çək işarəsi var. Bu çəkə bir dəfə klikləsəm, geri qaytaracaq. İndi mənə lazımdır ki, hər filmdən nə qədərdir onu görüm. Məsələn, dokumentasiya, dram, ailə, fantaziya və digər qorxulu filmlərin nə qədərdir görüm. Onun üçün necə eləyərəm? Necə ki, mən janrı götürüb roles bölməsinə atmışam. Artıq janrı mən bir dəfə də götürüb atacam value bölməsinə. Baxın, mənim məlumatım text tipində olmağına baxmayaraq, mən onu götürüb value atıram. Və value atan kimi, bayaqçından fərqli olaraq, bayaqça diqqətlə baxsaq görərdik ki, büdcəni atanda yazılırdı sum of büdcə. Yəni, büdcənin cəmi. Amma janr atanda nə baş verir? Janr atanda olacaq count of janr. Yəni, göstərir ki, hər bir janra daxil olan neçə film var. Aydındır, bu bundan ibarətdir. Bir məsələ vurğuluyor. Demək, bu o demək deyil ki, mən büdcəni bura atanda həmişə burada sum yazılacaq, yəni cəm ola bilər. Niyə? Bəs deyə bilərsiniz ki, misal üçün, mənə büdcənin ortalaması maksimum minimum rəqəm lazımdır. Yəni, sizlə tam razıyam. Onları da eləmək olar. Onları eləmək üçün, baxın, sum of büdcə yazılan hissə var. İndi gələcəkdə analizdə olan file settings-dən ayrı-ayrıqda baxacaq. Amma, yenə deyirəm, pivot table nədir? Bizim imkanlarımızı daha tez şəkildə tətbiq eləmək üçün bir vasitədir. Sum of büdcənin üstündə iki dəfə klikləyəndə mənə belə bir hissə açılır. Burada istədiyim riyazi əməliyyatı tətbiq eləyərəm. Deyirəm ki, ortalamasın. Orta qiymətini tap. Okey dedim. Və mənə gəldi, hər filmin büdcəsinin orta qiymətini tapıb göstərmiş oldu. Və yaxud da hər filmdən maksimum və minimum rəqəmlərimi tapıb göstərə bilərəm.
Aydındır. Tam deyirəm, geri qaytar. İndi baxdıq nəyə? Qalayım yəni filtr. Dedik ki, vəli nə idi? Riyazi hesablamalarla bağlı əməliyyatdır. Filtr isə adı üstündə nəyə görə filtr vermək istəyirəmsə, onu göndərəcəm filtrə. Necə? Baxaq. Janrı geri qaytarıram. Büdcə qalıbdır. Bu, ümumi büdcəmdir. Yəni ki, söhbət nədən gedir? Bu, sonda ümumi cəm tapıram. Alt bərabərdir. Baxın, bu rəqəmdir. Həmin o bu rəqəm, burada gördüyümüz rəqəmə bərabərdir. Mən nə edəcəm? Filmin adlarını gətirdim bu hissəyə. Bunlar mənim filmlərimin adlarıdır. Baxın, hər birinin özünün ayrı-ayrıqda büdcəsi var. Filtr bölməsinə göndərirəm nəyi? Buraxılış ilini göndərdim. Dili göndərdim. İndi mənə nə lazımdır? Mənə lazımdır ki, dilə, baxın, filtr verirəm. Belə deyək, ingilis dilində olan, yəni ingilisi seçək. Və diqqətlə baxsam görürəm ki, yalnız bir seçim etmək olur. Normal filtrdə bir neçə seçim edə bildiyim halda, baxın, bir neçə seçim. Amma mən pivot table-un filtrində yalnız bir seçim edə bilərəm. Gəldim indi nəyə? Mən əcəl gəlib ingilis dilini seçsəm, bu mənə nəyə göstərdi? Baxın, diqqətlə baxın, rəqəmlərdə dəyişiklik olur. Filtrdən azad eləyirəm. Baxın, buradan filtrdən azad eləyə bilərəm. Ol dedim. Elə bu şəkildə buradan da həyata keçirə bilərəm. Ol dedim. Baxın, rəqəmlərimdə dəyişiklik olacaq. Niyə dəyişiklik olur? Çünki ingilis dilində olan kimi onları seçdim. Və sonra da gəldim, seçdim. 1920-ci ildə buraxılmış kinolarımı. Yalnız bir kinon var. Kinonun adı budur və ümumi büdcəsi də bundan ibarətdir. Deməli, mən belə qənaətə gələrəm ki, nəyə görə filtr vermək istəyirəm, sonra filtr bölməsinə göndərəm. Gəldiyin növbəti nüansa. Mən dedim ki, nəyə görə standartda all, okay, all, okay deyək, filtrdən azad edək. Susmaya görə standartda mən filtrim multiply, yəni 1-dir. Çox deyək. Amma burada belə bir seçim var. Select multiply item. Demək ki, çoxlu seçim etmək imkanı. Ki, bu hissəyə klikləsəm, artıq mənə burada bir neçə seçim etmək imkanı yaradır. Deyirəm ki, ərəb dilində, çex dilində və başqa bir dil, İtaliya dilində olan filmlərimi göstərir. Bunlar mənim hansı ki o seçimlərimdir. Ki o seçimlərimə daxil olan filmlərimdir. Buradan rahat şəkildə filtr verib istədiyim əməliyyatı icra edə bilərəm. We'll be right back.